prezidentin köməkçisindən 190 manatlıq ödənmələrlə bağlı açıqlama iqtisadi paketlə bağlı yeni təkliflər təqdim olunub və nazirlər kabineti tərəfindən təsdiq edilib bunu nazirlər kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konfransında Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Haciyev bildirib. Onun sözlərinə görə, yaxın günlərdə iqtisadiyyat nazirliyi, dövlət vergi xidməti və adiata strukturlar vəzifə ödəyicilərini bu şərtlərlə tanış eləyəcək. 190 manatlıq sosial paketlə bağlı müzakirələr davam etdirilir deyə Haciyev qeyd eləyib.